Ağsuda rayon ərazisindən axan və zaman-zaman yaşayış məntəqələrinə, o cümlədən əkin sahələrinə sel təhlükəsi yaradan çayların sağ və sol sahillərində sahil mühafizə tədbirləri görülür. Ağsu çayının Abbasxanlı kəndi ərazisindən keçən hissəsində təhlükəli vəziyyət yarandığından burada qabyon bəndlərinin tikintisi nəzərdə tutulub. Belə ki, çay suyunun kənd qəbirstanlığına yaxın ərazidə sürüşməyə səbəb olması həmin hissədə geniş miqyaslı mühafizə tədbirlərinin başlanmasına ehtiyac yaradıb. Hazırda Ağsuda çayın istiqaməti dəyişdirilib və sürüşmə olan yerdə mühafizə tədbirlərinə start verilib. Ağsu çayı Abbasxanlı kəndi ərazisindən keçən qəbirstanlığın yaxınındayıq. Gördüyümüz bu iş qabyon bənd tikintisidir. Dövlət tərəfindən layihələndirilib 105 metr uzunluğunda 14 pilləli qabyon bəndin tikintisidir. Beton istinad divarı verilib keçən ildən. İndi hal-hazırda qabyonların quraşdırılması və doldurulması işləri gedir. Yəni bu işlər baxmayaraq ki, ağır işdir. Mümkün qədər qısa vaxtda yağıntılara qədər biz bu işləri görüb tamamlaya bilək. Abbasxanlı kəndində yaşayan sakinlər də kənd qəbirstanlığında yaranan təhlükədən son zamanlara kimi narahat olublar. Ancaq artıq problem kökündən həll olunur. Bu gördüyünüz ərazi uçub təhlükəli, yəni uçub qəbirstanlığı uçub gedən bir ərazidir. Cəmaət müraciət elədi. Burada bizim çox qədimi qəbirstanlıqdır. Burada bizim ölülərimizdə də babalarımızın qəbirləri yerləşir. Bugün gördüyünüz kimi işlər gedir. Biz ümid edirik ki, yaxın günlərdə bu tamamlanacaq və bu problem aradan qaldırılacaq. Ağsuda sel təhlükəsinin qarşısının alınması ilə yanaşı rayonda əkilən torpaq sahələrinin suvarılması da diqqət mərkəzindədir. Yay dövründə su olmayan müddətdə yuxarı Şirvan kanalından nasoslar vasitəsilə kanallara su verilir və əkin sahələrinin su təminatı yaxşılaşdırılır. Bu il artıq əkilən dənli bitkilər və digər kənd təsərrüfatı məhsullarının suvarılması bir neçə dəfə aparılıb. Suvarma ilə bağlı heç bir problemimiz olmayıb. Bütün bu illəri pambıq əkilməyib təbii ki, tam 2 dəfəyə yaxın, 1.5 dəfədən artıq taxılların suvarılması olub, çaylarda suumuz olub, kanalda su olub, yəni sudan bağlı heç bir çətinlik olmayıb. Hal-hazırda da təkrar əkin kimi taxılıb üçünü başlayır, yerində qarğılar əkinləri nəzərdə tutulur, sudan istifadə şöbəsi ilə müqavilə gəlib vətəndaşlar, fermerlər müqavilə bağlayır və tam əminliklə deyə bilərik ki, suvarma ilə bağlı heç bir çətinliyimiz olmayacaq. Rayonda ən çox taxıl, qarğıdalı və yem bitkiləri əkilir. Son illər günə baxana maraq sürətlə artmaqdadır. Yəni 2 dənə, 3 dənə motor lazım olanda vurur kanala, bu Şirvan kanalına. Bu kanaldan aşağını kanaldan suluyuruq, kanaldan yuxarını gölünə suluyuruq. Zuhanşir gölü deyilən bir gölümüz var. Oradan istifadə edirik, Ağsu çayından istifadə edirik. Yəni sudan heç bir problemimiz yoxdur. Qeyd edək ki, Ağsu rayonunda 37.071 hektar suvarılan torpaq sahəsi var. Bu sahələrin suvarılmasında əsas rol oynayan torpaq məcralı kanallar beton üzlüyə alınır. Bununla da su itkisinin qarşısı alınmış olur.